Yaponiya və Azərbaycan müxtəlif sahələrdə əməkdaşlığı inkişaf etdirir. Bunu Yaponiyanın Azərbaycandakı səfiri Teruyuki Katori, Yaponiya İmperatoru Akihito'nun 85 illik yubileyinə həsr olunan mərasimdə bildirib. Gələn ilin aprelində İmperator taxt tacdan imtina edəcək və onun oğlu 56 yaşlı Naruhito taxta çıxacaq. Səfir Teruyuki Katori bildirib ki, ölkəsində yeni İmperatorun hakimiyyətə gəlməsi ilə Azərbaycanla əməkdaşlıq daha da inkişaf edəcək. Azərbaycan və Yaponiya müxtəlif sahələrdə, xüsusilə energetika sahəsində əməkdaşlığı genişləndirir. Eyni zamanda kənd təsərrüfatı və turizm sahəsində əlaqələr inkişaf edir, ticarət dövriyyəsi də artır. Yaponiya Azərbaycandan əsasən neft və kənd təsərrüfatı məhsulları alır. Ölkələrimiz arasında ticarət dövriyyəsi ildə təxminən 4 milyard dollardır. Şübhə etmirəm ki, əməkdaşlıq yeni imperatorun hakimiyyətə gəlişi ilə daha da inkişaf edəcək. Yaponiya səfiri qeyd edib ki, bu ilin oktyabrından Azərbaycan vətəndaşlarına multivizalar verilməyə başlayıb. Öz növbəsində Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev bildirib ki, iki ölkə arasında iqtisadi əməkdaşlığın geniş potensialı var. Yaponiya həmçinin Dağlıq Qarabağ münaqişəsinin həllində Azərbaycanın mövqeyini dəstəkləyir. Azərbaycan Respublikası ilə Yaponiya arasında hər zaman dostluq və tərəfdaşlıq əlaqələri mövcud olmuşdur. Hazırda ölkələrimiz arasında yüksək səviyyədə qarşılıqlı siyasi etimad, bütün sahələrdə əməkdaşlığın inkişaf etdirilməsi və dərinləşməsinə yeni imkanlar yaradır. Azərbaycan və Yaponiya beynəlxalq sülh və təhlükəsizliyin qorunmasında hər zaman öz töhfəsini vermişdir. Dağlıq Qarabağ münaqişəsinin Azərbaycan Respublikasının suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığı prinsipləri əsasında həllində dair ədalətli mövqeyə Yaponiyanın dəstəyi xüsusi əhəmiyyəti kəsb edir. Muxtar Babayev ölkələr arasında birbaşa aviareyslərin açılması perspektivini də yüksək qiymətləndirib. Eyni zamanda Yaponiyanın Bakı-Tbilisi-Qars dəmir yolundan istifadəsinin önəmini qeyd edib. Tefa Şəhlay, Şəmistan Məmmədov, Rəşad Ağamalıyev, CBC.